sizinlə başlayacaq izo proseslərə. İzo proseslər nədir? Siz bilirsiniz ki, bizim 3 makroskopik kəmiyyətimiz var. Biri P-dir, yəni təzyiq, o birisi həcmdir, yəni V, T-də temperaturumuzdur. Bu 3 kəmiyyətdən verilmiş kütləli ideal qaz üçün bu 3 kəmiyyətdən birinin sabit qalması ilə gedən proses adlanır izo proses. 3 izo prosesimiz var. Birinci izo prosesimiz adlanır izotermik proses. Birinci mən sizə bir şey qeyd edeyim ki, hər hansı bir izo prosesin ilk şərti odur ki, kütləsi, qazın kütləsi sabit qalmalıdır. Əgər qazın kütləsi sabit qalmırsa, izo proses gedə bilməz. Birinci izo prosesimiz izotermik prosesdir. İzotermik prosesin adından da görsənir ki, əvvəlcə şərt qoymalıyıq ki, M konstantdır, mütləq. İzo proseslərdə dediyim kimi hansı olursa olsun fərqi yoxdur. Mütləq M konstantdır. Burada izotermin adından da görsənir ki T konstant olmalıdır. Düzdür? Burada bizim T-miz konstant. Deməli izotermik prosesdə nə baş verir? Verilmiş kütləli ideal qazın temperaturu sabit saxlanılır. 3 dənə kəmiyyətimiz var idi. P idi, V idi, T idi. T-ni çıxartdıq aradan onu sabit saxladıq. P ilə V arasındakı asılığa baxılır. P ilə V arasındakı asılığa baxılır. Burada əsas məsələ Mendeleyev-Klaperon təliyindən istifadə edib bu asılığı çıxartmaqdır. Mendeleyev-Klaperon təliyində PV bərabərdir M bölü M, R vuraq T-dir. M burada bilirsiniz ki P təzyiq, V həcim, M qazın kütləsi, M qazın molar kütləsi, R universal qaz sabiti, T də temperaturdur. İndi mən bu düsturu həmçinin PV bərabərdir nü RT kimi də yaza bilərəm. Burada bir məqamı göstərmək istəyirəm sizin yadınızda qalsın deyə. Əgər M konstant verilibsə, avtomatik bilin ki, nü də konstantdır. Nəyə görə? Çünki qazın molar kütləsi zaten dəyişmir. Sabit bir kəmiyyətdir həmin o qaz üçün. Yəni, Mendeleyev cədvəlində verilən o molar kütlədir de, o necə dəyişə bilər? O dəyişməyəcək. Ona görə də burada nü-nü də tapırıq M bölü M-lə axı. M konstantdırsa, nü də konstantdır. Ona görə mən bu asılı bundan yox, bundan istifadə edəcəm daha rahat çıxartmaq üçün. İndi baxaq görək burada hansı kəmiyyətlər sabitdir. Nü sabitdir. R zaten universal qaz sabitidir. T-nin də sabit olmağını biz götürmüşük. Onda bu üçü dəyişmir. Deməli, bunların hasili də dəyişməyəcək. Belə çıxır ki, izotermik prosesdə PV hasili sabit qalır. Yəni, izotermik prosesi deyəndə deyəcəyik ki, izotermik prosesi izah edir bizdə Boyle-Mariot qanunu. Deməli, Boyle-Mariot qanunu alimi şərəfinə adlandırılır və deyilir, onda belə deyəcəyik, verilmiş kütləli ideal qazın temperaturu sabit qaldıqda onun təzyiqi ilə həcmi hasili sabit qalır. Və yaxud bir şey deyim sizə. Siz bilirsiniz ki, istənilən sabit ədədi riyaziyyatda S hərfi ilə işarə edirlər. Bu, əslində, konstant sözünün başlanğıc hərfidir. Məsəl üçün, bu P vur V hansısa bizə sabit ədədi verəcək, S-ni verəcək bizə. Mən burdan P-ni tapmaq istəsəm, S böl V alınacaq, düzdür. Bu, o deməkdir ki, P V ilə necə asılıdır? Tərs asılıdır. Yəni, məndə belə bir şey alınır ki, P-miz V ilə tərs asılı alınır. Mən burada P1 böl P2 və V1, V2 böl V1 kimi yaza bilərəm. Yəni, buradan hamısı bu dediklərimiz hardan çıxdı? Mendeleyev-Klaperon təliyindən. İndi mən artıq məsələləri burada silirəm. Qalır mənim əlimdə nə? İzotermik proses nədir? Kütlə sabit olmalıdır, temperatur sabit olmalıdır. O zaman qazın həcmi ilə təzyiqi hasili sabit qalır və yaxud qazın təzyiqi həcmindən tərs asılı olur. İzotermik proses iki cür ola bilər. Bir, ola bilər izotermik genişlənmə. İzotermik qızma və ya soyuma adlı bir proses yoxdur. Çünki burada temperatur sabit daxı. Soyuma deyəndə temperatur azalır. Qızma deyəndə temperatur artır. Ona görə izotermik qızma və yaxud soyuma adlı bir proses yoxdur. Bizdə var izotermik genişlənmə, bir də var izotermik sıxılma. İndi, genişlənmə və sıxılma həcmi göstərən sözlərdir. Yəni, həcmə aid olan sözlərdir. Genişlənmə deyəndə həcm artır. Baxıram asılığa, görürəm ki, həcmlə təzyiq necə asılıdır? Tərs asılıdır. Həcm artırsa təzyiq nə ilə məlidir? Azalmalıdır. İndi, izotermik sıxılma deyirəm. Sıxılma deyəndə bu deməkdir ki, həcm azalır. Yenə də tərs mütənasib asılıqdır. O zaman P artmalıdır. İndi, prosesin qrafikini çəkək. Prosesin qrafiki izoterm adlanır.
İlk izotermi gəlin biz sizinlə PV koordinat müstəvisində çəkək. Görürük ki PV ilə necə asılıdır? Tərs asılıdır. Bir izotermin üzərində neçə nöqtə götürsən fərq eləmir. Bir nöqtəsi, iki nöqtəsi, üç nöqtəsi götürdüm. Bu nöqtələrin hamısında temperaturlar bərabərdir. Səbəbi də biz sizin üçün, çünki biz ora T konstant qoyduq. Yəni burada mən bir izotermin üstündəki nöqtələrdə bütün nöqtələrdə temperaturlar bərabərdir. Amma mən iki fərqli izotermin götürsəm, biri bu, biri bu. Birinə T1 yazsam temperaturunu, birinə T2 yazsam. Artıq burada bərabər olmayacaq. Çünki iki izotermdir. Bəs hansı böyük olacaq? Sual gəlir çıxır ortalığı ki, hansı böyük olacaq? Tərs mütənasibliyindən siz bilirsiniz ki, hiperbola nə qədər koordinat başlanğıcından uzaq olarsa, K-sı o qədər böyük olur. Demək ki, burada T2 böyük olacaq T1-də. İndi mən 1 yazmışam, burada izotermik genişlənmə yazmışam. Mən bu izotermik genişlənmə olmağını oxun vasitəsilə göstərə bilərəm. T1-imdə göstərim. İzotermik genişlənmə olanda həcim nəyir? Artır. Onda oxu mən belə qoyum. Bir də fikir verin. Belə gəldikcə bu proses P azalır. Görsənir də aşağıya doğru P azalır. Axı, V isə artır. Deməli, bu izotermik genişlənmədir. Digərində izotermik sıxılmanı qoymaq üçün yenə də mən oxdan istifadə edirəm. İzotermik sıxılma olur. Bu istiqamət gedəndə həcm azalır, əksinə təzyiq artır. İndi bu qrafiki gəlin biz sizinlə keçirtək. Məsələn, PT müstəvisinə. PT koordinat müstəvisinə. Birincisi, iki asılı olmayan, yəni iki düz xətt çəkəcəm. Səbəbi nədir? Çünki bizdə temperatur dəyişmir, axı temperaturun qiyməti dəyişməyəcək. Və bura T1 qoyacağım, bura isə T2. Çünki T2-miz T1-dən böyükdür. Bu tərəfə getdikcə temperatur artır. İndi oxları yerləşdirməliyəm. Oxlara baxanda, birinci nədir? İzotermik genişlənmə. Həcm artır, təzyiq isə azalır. Deməli, oxun istiqaməti birinci də aşağı olmalıdır. Təzyiq azalmalıdır. İkinciyə baxıram, izotermik sıxılmadır. Deməli, həcm azalır, təzyiq isə artır. Onda mən oxun istiqamətini yuxarı qoymalıram ki, yuxarı getdikcə təzyiqin qiyməti artır. İndi bu qrafiki gəlin keçir deyin sizinlə VT müstəvisinə. Yenə eyni şeydir. Yenə də mən asılı olmadığı üçün, temperaturun qiyməti dəyişmədiyi üçün düz xəttlər çəkirəm. Yenə də T1, T2 qoyuram. İndi yenə də fikir verirəm. Birincimdə məndə izotermik genişlənmə idi, həcm artırdı. Deməli, ox yuxarı olmalıdır. İkincidə məndə izotermik sıxılmadı, həcm azalırdı. Həcm də bu istiqamətdə gedəndə qiyməti azalır. Ona görə oxun istiqamətini aşağıya qoyuram. Bu sizə aydındır, yəqin ki. Bunları çıxardandan sonra ikinci bizə lazım olan məsələ bu sıxlığı və qazın sıxlığı və konsentrasiyasıdır. Əvvəlcə sıxlığa baxaq. Sıxlığın asılı qrafiklərini tapsa, konsentrasiya ilə sıxlıq demişik ki, onların asılı qrafikləri eynidir. Deməli, konsentrasiyanda asılı qrafikini tapmış oluruq. Rho-nun düsturunu bilirik ki, rho bərabərdir M bölək V-dir. Düzdür. Və digər tərəfdən rho üçün belə bir düsturumuz da var. PM bölək RT. Demişdi axı, qazların təzyiqi həm həcmdən, həm təzyiq, qazların sıxlığı həm həcmdən, həm təzyiqdən, həm də temperaturdan asılıdır. Bunların hamısını göstərmişdik. Və belə olan halda bizdə bu düsturdan çıxır ki, rho V-dən necə asılıdır? Tərs asılıdır. Deməli, rho-nun V-dən asılığını tərs mütənasib çəkəcəyəm. Həmçinin V-dən tərs asılı olduğu üçün N-i də. Rho-nun N-in asılı qrafikləri eyni olduğu üçün elə mən burada N-in də V-dən asılını bu cürünə çəkə bilərəm. Və yaxud N-in düsturu var axı, N bölək V. Elə oradan da görsənir ki, bu bunu ilə tərs asılıdır. İndi Rho-nun T-miz dəyişmir, T-dən asılı qrafikini çəkməyəcək, dəyişən P-dir. Bu düsturdan görsənir ki, T konstant olanda Rho P ilə düz asılı olur və Rho-nun və N-in konsentrasiyanı P-dən asılığını düz mütənasib çəkəcəyəm. Bax, bu mənim İzotermik prosesim. Növbəti proses izobar prosesdir. Bunu silirəm. İkinci prosesimiz izobar prosesdir. Yenə qeyd elədiyim kimi, izo prosesin getməyi üçün ilk şərt olmalıdır ki, M konstantdır. Təzyiqin köhnə vahidlərindən, yəni keçmişdə təzyiqin vahidi, indi də var. Bar adında təzyiqin vahidi var. Az istifadə olunur, amma var. Ona görə bar burada görəndə bilin ki, təzyiqin vahididir və orada P konstantdır. Deməli, bizim üç kəmiyyətimiz var idi. P idi, V idi, T idi.
P'ni sabit götürdük. Deməli, indi biz V ilə T'nin asılığını çıxartmalıyıq. V ilə T'nin asılığını çıxartmaq üçün yenə də gedirik Mendeleyev Klapeyron tənliyinə. PV bərabərdir, nö RT yazıram. Xatırlayırsınızsə demişdik ki, M konstantdırsa, nö də konstantdır. Və sabit olan kəmiyyətləri bir tərəfə yığacağım, dəyişən kəmiyyətləri bir tərəfə yığacağım. Məndə dəyişən kəmiyyətlər V ilə T'dir. Altından xətt çəkirəm. Digərləri isə sabitdir. Onda belə bir şey alınır məndə. V bölək T bərabərdir nü R bölək P-yə. Nü də sabitdir, R də sabitdir, P də sabitdir. Deməli, bunların hamısını V bölək T asılı, belə deyək, nisbəti sabit qalır. İzobar prosesdə izobar prosesi təsvir eləyən qanun adlanır G-Lussac qanunu. Necə ifadə olunur? Gördüyünüz kimi. Ya bunu V düz mütənasibdir T kimi də göstərə bilərəm. Deməli, necə ifadə olunur? Deyilir ki, verilmiş kütləli ideal qazın sabit təzikdə həcminin temperatura nisbəti sabit kəmiyyətdir və yaxud sabit nisbətdir və yaxud həcmi temperaturla düz asılıdır. İndi prosesin qrafiklərini çəkək. Prosesin qrafikləri bizdə adlanır izobarlar. İzobarı ilk öncə VT qrafikində göstərək. V-nin T-dən asılı qrafikini çəkirəm. Qırıq-qırıq xəttlərlə. Burada qırıq-qırıq xəttlər çəkməyimin iki səbəbi var. Düz mütənasib göstərdim. Birinci səbəbi odur ki, qazları soyudanda əvvəl-axır mayeyə, sonra da bərk cismə çevrilirlər. Biz amma bunun qaz halında olan hissəsinə baxırıq. Bir, buna görə qırıq-qırıq xəttlər olur. İkincisi də ona görə qırıq-qırıq xəttlər olur ki, biz 0 Kelvin temperatura elə gəlib çatmamışıq. Bu da ikinci səbəbi. O əsas sözsüz ki, birincidir. İndi bir izobarın üzərində nə qədər nöqtə götürsəm, o nöqtələrdə P-lər bərabərdir. Amma mən iki izobar götürsəm, bunu P1, digərini isə P2 götürsək, adlandırsa, İndi bunları müqayisə eləmək lazımdır. Bunu necə müqayisə eləyəcək? Yenə də Mendeleyev Klapeyron tənliyini yazıram. PV bərabərdir nü RT. Ən asan yol. Bir çox üsullar var. Trigonometriyadan istifadə edib eləmək olar. Amma ən asan üsulu budur. Mən görürəm ki, P-miz T ilə necə asılıdır? Düz asılıdır bu düstura görə. Deməli, T-yə yaxın olan böyük olacaq. Deməli, P2 böyük olacaq P1-dən. Əlavə bunları silim. Rahat olsun bizə. İndi İzobar proses iki cür ola bilər. Ola bilər izobar genişlənmə və yaxud izobar qızma. Burada ikisi də eyni prosesdir. Çünki V artanda T də artır. V genişlənmə V-yə aiddir, qızma temperatura aiddir. Ona görə hər ikisi izobar genişlənmədə, izobar qızmada eyni bir prosesdir. İkinci ola bilər izobar sıxılma və ya izobar soyuma. Bu da eyni bir prosesdir. Çünki V T ilə burada düz asılıdır. V azalırsa T də azalır. İndi bunu dəqiqliyi ilə göstərmək üçün biz bunun üzərində ox qoymalıyıq. Birinci izobarımı, birincimi adlandırmışam izobar genişlənmə. Deməli, həcm artır. Həcmin artdığı istiqamət yuxarı. Həcm də artır, temperatur da artır. Deməli, mən oxumu bax bu cürünə qoymalıyam. Bu istiqamətdə həm həcm, həm də temperatur artır. İkinci izobarıma demişəm izobar sıxılmaya soyma. Bunu da bir üzü aşağıya qoymalıyam ki, burada həcm azalır, temperatur azalır. İndi eyni izobarları biz keçirtək. Tutaq ki, PT qrafikinə, sonra PV qrafikinə. Əvvəlcə PV-dən başlayaq. İzobar prosesdir, P-lər sabit qalmalıdır. P1 yazıram burada, bir dənə də P2 yazıram. Sabit göstərirəm. İndi mənə oxları qoymaq lazımdır. Birinci izobarım məndə izobar genişlənmədir. Deməli, həcm artır, oxu üzü sağa qoymalıyam. Çünki bu istiqamətdə həcmin getdiyicə qiyməti artır. İkincidə izobar sıxılmadır. Deməli, həcm azalır, istiqamətini sola doğru qoymalıyam. Keçirtirəm bunu, deməli, hansı qrafikə? Keçirtirəm PT qrafikinə. T qrafiki olanda yenə qırıq-qırıqla göstərəcəyik, dediyim səbəblərə görə. Belə, bura P1, bu da P2.
İndi yenə də birincidə izobar qızmadı, deməli temperaturu artır, oxu sağa qoyuram. İkincidə izobar soyumadı, deməli temperaturu azalır, oxu sola doğru qoyuram. Bu bizim müxtəlif koordinatlarda izobarımız. Qaldı bizim rho'nun və n'in asılı qrafiklərini çıxartmaq. Yenə də eyni düsturları gözümüzün qabağına götürürük. Rho bərabərdir m bölək v və rho bərabərdir pm bölək rt düsturları. Buradan yenə də görürük ki, rho v ilə necə asılıdır? Tərs asılıdır. Yəni n də onda v-dən tərs asılıdır. İndi baxırıq p konstant olanda rho-muz t-dən də tərs asılı olur. Bunu da çəkdik. Bu da bizim izobar prosesimiz. Sonra qaldı bizdə izoxor prosesimiz. Onunla da izoproseslər yekunlaşır. İzoxor prosesdə 3 kəmiyyətimiz qalmışdı. Dedik, təzyiqdir, temperaturdur, həcmdir. Deməli, qaldı birinə həcmimiz. İzoxor prosesdə bizdə sözsüz əvvəlcə kütləni sabit qoyuruq. Həcm sabit qalır. Deməli, P ilə T-nin arasında təzyiqlə temperatur arasındakı asılı qrafikini çıxardacağıq. Asılığı çıxar. Yenə də PV bərabər nü RT düsturuna baxıram. Deməli, yenə də sabit qalan kəmiyyətlərimi bir tərəfə, dəyişən kəmiyyətlər isə başqa tərəfə. Burada məndə P ilə T dəyişir. P bölək T bərabər olacaq nü R bölək V-yə. Bunlar hamısı sabitdir deyənə bu nisbət dəyişməz qalır. İzoxor prosesi deməli, izah edən qanun Charles qanunudur. Yenə də alimin adı ilə bağlıdır. Charles qanununda nə deyilir? Verilmiş kütləli ideal qazın sabit həcmdə təzyiqi temperaturu ilə düz mütənasibdir. Və yaxud təzyiqinin temperatura nisbəti sabit kəmiyyətdir. Bu bizdə Charles qanunu. İndi biz burada P böl T konstant yaza bilərik. Bir də yaza bilərik ki, P-miz T ilə düz asılıdır. Yəni, temperatur artanda təzyiq də artır, temperatur azalanda təzyiq də azalır. İndi, izoxor proses iki cür ola bilər. İzoxor genişlənmə, izoxor sıxılma yoxdur. Çünki genişlənmə deyəndə həcm artır, sıxılma deyəndə isə həcm azalır. Amma bizdə burada həcm sabit axı. Deməli, bizdə iki cür proses ola bilər. İzoxor qızma. Qızmada sözsüz ki, temperaturumuz artır. Təzyiq də temperaturuna düz asılı olduğuna görə təzyiqimiz də artır. İkinci ola bilər izoxor soyuma. Burada temperatur azalır və həmçinin təzyiqimiz də azalmış olur. Bu belə. İndi prosesin qrafikini çəkək. Prosesin qrafiki izoxor adlanır. İlk öncə biz izoxoru çəkəcəyik PT asılığında. Yenə də düz mütənasib çəkəcəyik, amma yenə də koordinat başlanğıcından qırıq-qırıq xəttlərlə. İki izoxor çəkim, adlandırım. Bura V1, bura V2 qoyum. İndi V1 ilə V2-ni müqayisə eləmək lazımdır. Yenə də Mendeleyev-Klaperon tənliyinə gedirik. PV bərabərdir nü RT-yə. Tənlikdən görürük ki, V T ilə düz asılı, deməli T-yə yaxın olan böyük olacaq. Beləliklə götürürük, V2-miz V1-dən böyükdür. İndi mən izoxor qızma yazmışam. Deməli, elə, oxların istiqamətini elə qoymalıyam ki, təzyiq də artsın, temperatur da artsın. V1-də mən oxu üzü istiqaməti yuxarı qoyuram. Elə olanda həm temperaturumuz, həm də təzyiqimiz artır. İzoxor soyumada isə üzü aşağı qoyuram. Belə olduqda hər ikisi azalmış olur. İndi bunu biz başqa qrafiklərdə, başqa müstəvilərdə göstərək. Göstərək bunu, məsələn, V-nin T-dən asılığı kimi. V sabitdir axı. Bura deməli V2 yazırıq, bura isə V1 yazırıq. V1-miz bizim izoxor qızmadır. Oxun istiqamətini sağa, V2-miz bizim izoxor soyumadır. Oxun istiqamətini sola qoyuruq. Gəlirik. Biz çəkəcəyik bunun P-nin V-dən asılı qrafikini. Deməli 2 asılı deyil, yəni dəyişməyən xətti göstəririk. Yenə də V1-miz bizim izoxor qızmadır. Temperatur artır, demək təzyiq artır. Oxu üzü yuxarı qoyuram. Azalır, deməli üzü aşağı qoyuram. Azalır burada, deməli üzü aşağı qoyuram. Qaldı bizim konsentrasiyamız və sıxlığımız. Konsentrasiyanın düsturuna bir baxaq. Rho bərabərdir M bölək V-dir. Burada M sabit, V sabit sıxlığın düsturunda. Demək ki, burada izoxor prosesdə sabitlərin arasına
həm sıxlığı, həm də konsentrasiyanı da əlavə eləməli. Yəni izoxor proses üçün sabit olan kəmiyyətlər M konstantdır, V konstantdır, Rho da konstantdır, həmçinin N də konstantdır. Artıq izoxor prosesi yazan kimi o dəqiqə Rho-nu da N-nin asılılığını yaddan dəyişmədiyini yaddan çıxartmayın. O zaman Rho-nun, N-nin P-dən və T-dən asılılığı asılı deyil kimi göstərəcək. Bu qədər.